Dövlət başçısının müvafiq sərəncamları ilə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin yeni müavinlərinin təyin olunması Prezidentin son illər ərzində həyata keçirdiyi struktur kadr islahatlarının məntiqi davamı kimi dəyərləndirilməlidir. İqtisadçı ekspert Elşad Məmmədovun fikrincə, bölgədə və regionda formalaşan yeni çağırışlara uyğun adekvat idarə etmə sistemləri qurulur və bu tendensiya davam edir. Sözsüz ki, bölgədə formalaşan yeni reallıqlara nəzər salsaq, aydın şəkildə görərik ki, ölkədə bir tərəfdən rəqəmsallaşma ilə bağlı çağırışlara adekvat cavab verə bilən sistemin formalaşdırılmasına ehtiyac var. Çünki bugün rəqəmsallaşma dünya iqtisadiyyatında formalaşan yeni texnoloji quruluşun əsas istiqamətlərindəndir və burada geriləməyə qətiyyən yol vermək olmaz və eyni zamanda şübhəsiz ki, nəqliyyat infrastrukturunun da yeni çağırışlara cavab verməsi üçün müvafiq işlər aparılmalıdır və bu işlər o cümlədən institusional struktur və kadr islahatlarında öz əksini tapmalıdır. Nəzərə almaq lazımdır ki, hazırda bölgədə və bütövlükdə dünyada baş verən proseslər kontekstində ölkəmizin nəqliyyat, logistik imkanları nöqteyi nəzərdən kifayət qədər böyük və perspektivli imkanlar pəncərəsi açılır. Belə olan halda sözsüz ki, menecmentdə də müvafiq islahatlar və gücləndirmə aparılmalıdır. Qeyd etmək lazımdır ki, ölkəmizin işğaldan azad olunan ərazilərinin dayanıqlı sosial-iqtisadi inkişafının təmin edilməsi baxımından islahatların reallaşdırılması daha da aktuallıq kəsb edir. Bir tərəfdən işğaldan azad olunan ərazilərin qabaqlayıcı şəkildə yüksək texnoloji tutumlu sahələr hesabına inkişafı təmin olunmalıdır. Digər tərəfdən isə bölgədəki yeni reallıqlar çərçivəsində ölkəmizin nəqliyyat, logistik imkanlarının gücləndirilməsinə ehtiyac var. Bununla yanaşı, regional iqtisadi inteqrasiya proseslərində zənnimcə unutmaq olmaz və bu prizmadan məsələyə yanaşdıqda sözsüz ki, ölkəmizin nəqliyyat logistik infrastrukturuna düşəcək məsuliyyətin və gücün yaxın müddətli perspektivdə xeyli dərəcədə artmasını gözləmək mümkündür. Bütün bunları nəzərə aldıqda zənnimcə ölkə prezidentinin reallaşdırdığı kadr, struktur və institusional islahatları tam şəkildə çağırışlara adekvat cavab verə bilən addımlar kimi fikrimcə dəyərləndirmək olar. Qeyd edək ki, Prezident İlham Əliyevin müvafiq sərəncamlarına əsasən Cavid Qurbanov, Samir Məmmədov və Fərid Əhmədov rəqəmsal inkişaf və nəqliyyat nazirinin müavini təyin edilib.